Ola bilər bu raketlərdir, həmçinin mərmilərdən asılı ola bilər və bu da təbii ki, Avropa ölkələri müdafiə sənayesini indi yeni qururlar, öz iqtisadiyyatını hərbi reysə qaldırırlar və düşünürəm ki, NATO-nun baş katibi Rutte qeyd etdi ki, bizim resurslarımız kifayət qədər Rusiyadan güclüdür və çoxdur. Mən düşünürəm ki, bu da taktikadır. Təbii ki, mətbuata müəyyən bir açıqlamalar verilir, amma sahədə kifayət qədər mərmilər və raketlər Ukraynaya göndərilir. Bu günləri Ukraynanın əlində elə silahlar var, onlar süni intellektlə idarə olunur. Baxın, Rusiya bu günləri hər hansı bir geniş miqyaslı əməliyyatlar keçirmək istəyir, amma tamamilə Rusiyanın bütün hərəkətləri Ukraynanın tam vizual nəzarətindədir, bütün hərəkətləri vurulur. Yəni, bu demək deyil ki, Qərb müəyyən qədər azaltdı, 10 yox, 4 ver, amma 4 verir silahları, amma bu Ukraynanın müdafiəsini ləngitmir. Bu günləri Ukraynaya yalnız müdafiə deyil, hücum taktikası həyata keçirməlidir. Təbii ki, bunu da NATO-dan, Avropa ölkələrindən və Amerika Birləşmiş Ştatlarından asılıdır.